Tibbi maskada niye istifade edilememsiz? Şeydir, burada indi keçirəm, alıram, aptekten getirəm. Ama bilirsiniz ki, bu saniye ərzində yoluxan xəstəlidir. Tibbi maska niye takmamışsınız? Cibimdə. O cibə qoymaq için deyil axı? Bilirəm, ana, bilirəm. Qurban sənə, bana gələ. Baxın da, sən baxın. Takaram gedəmdə. Tibbi maskada niye istifadə edilememsiz? Vallahi həmişə edirəm, nəsi tələsi çıxdım, qaldı evdə. İşte bizdə verirlər. Ama sizin tələsik çıxmağınız bilirsiniz de özünüzlə yanaşı ətrafınızın da yoluxmasına səbəb olur. İndi çağırdım, gördüm, bir əmtəxanı takardım. Ama takmaq məsləhətdir. Hə, bilirəm, vallahi indi çağırdım, zibir atanda çağırdım. Ama takın. Hə, çox sağ ol. Takın. Yaxşı, indi bir dəqiqə. Taka bilmirəm, axı bir əm sıxılır. Ama bilirsiniz ki, müəyyən qədər də qoruyur infeksiyadan. İşte takmışam, işte takmışam. Ölkədə elan olunan xüsusi karantin rejimi qaydalarına məhəl qoymayan bəzi vətəndaşların məsuliyyətsizliyi yüzündən xəstəlik artan dinamika ilə inkişaf etməkdədir. Son 3 gün ərzində ümumilikdə 219 infeksiyaya yoluxma faktı vəziyyətin ciddiliyindən xəbər verir. Çəkiliş apardığımız Heydər Əliyev prospektində isə avtomobillərin hərəkətində sıxlıq müşahidə edilirdi. Adı çəkilən prospektdə qurulan postlarda Daxili İşlər Nazirliyinin polisləri və hərbi qulluqçuları qanuna müvafiq olaraq karantin rejiminin normalarına riayət edilməsi məqsədilə avtomobilləri saxlayıb sürücü və sərnişinləri yoxlayırdılar. Buraxılış vərəqəsi və SMS icazəsi olmayan şəxslər aidiyyəti üzrə müvafiq qaydada məsuliyyətə cəlb olunurlar. Baş leytenant Qadimov, SMS icazəni çıxmısınız? Və sərnişin? Zəhmət olmasa göstərək təqdim eləsin. Saxlayın. Saxlanması vardır olan avtomaşın barəsində məlumatı qəbul edin. Okey, Zafira. Zahmet olmuş, sağ olun, nömrəsini görürüm. Okey, Zafira. Gümüşü metalik rəjdə. Dövrət, nömrəri çağır. Buyurun, hərəkət tam edirlər. Xatırladaq ki, Daxili İşlər Nazirliyi koronavirus pandemiyası ilə mübarizədə virusun ölkədə yayılmasının və onun törədə biləcəyi fəsadların qarşısının alınması üçün elan edilən xüsusi karantin rejimində gücləndirilmiş şəkildə fəaliyyətini davam etdirir.